Atam dost sevən olub, yeyibsən biri idi. Atam hər zaman istəyirmiş oğlu olsun, amma üç kızı doğulub. Atam Rusiyaya işləməyə gedib, bir qohumumuz gəlib dedi ki, atanızın orada oğlu olub. Kaş olardı, onu axtarırıq. Interpola da vermişik, tapsaq DNT analizi verəcəyik. Dört bazının bir qardaşı olacaq. Big Az xəbər verir ki, bu sözləri əməkdar artist Elza Seyidcahan, məşhur stilist Anar Ağakişevin deyişən cavab programında deyib, müğənni atasının ikinci nikahdan olan oğlunu axtardığını bildirib.